Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir müddət öncə yenidən xəstəxanaya yerləşdirilən xalq artisti, tanınmış qarmon ifadçısı Avtandil İsrafilovun vəziyyəti yaxşı deyil. Oxu24.com bildirir ki, bu barədə Lentaza ifadçının qızı Həcər İsrafilova məlumat verib. O deyib ki, Avtandil İsrafilov reanimasiyadadır. Oxu24.com bildirir ki, bu barədə Lentaza ifadçının qızı Həcər İsrafilova məlumat verib. Vəziyyəti nə yaxşıdır, nə pis. Eyni olarak kalır. Həkimlər əllərindən gələni edirlər. Allahın köməkliyi ilə hər şey yaxşı olacaq. Qeyd edək ki, kəskin plevirtdən əziyyət çəkən 81 yaşlı qarmon ifadçısı Avtandil İsrafilov noyabrın əvvəli xəstəxanaya aparılmış, daha sonra səhhəti normallaşmışdı. Allah şəfa versin.